görəsən kim uçurtdu evləri? Bəlkə yekə fil gəlib xortumuyla dağıdıb. Fil? Yox, inanmıram. Fillər xeyirxahdır. Bəlkə əjdaha, alov püskürən əjdaha. Nə danışırsan? Əjdaha uşaqların yaşadığı evi yandırmaz. Tapdım, dinozavr, dağ boyda dinozavr. Yox, düz tapmadın. Dinozavrlar çoxdan yox olub. Onda düşünmək lazımdır. Ən böyük heyvan hansıdır? Ən vəhşi, ən qəddar, ən yırtıcı.